Kalradiya uzun zaman əvvəl parçalanmış diyar. Kral Harlausun Svadiyanın, Kral Yaroglekin Veagirin, Kral Ragnarın Nordların, Sultan Hakimin Sarranit Sultanlığının, Sanzar Xanın Kərgit Xanlığının olduğunu iddia etdiyi torpaqlar. Qarşınızda dəhşətin, ölümün, amansızlığın hakim olduğu Kalradiya diyarı və onun köhnə şahı Kalrat şahın hekayəsi. Salam yad elli, at və qılıncın var bandına xoş gəldin. Oyuna başlamadan əvvəl bir xarakter yaratmalısan. Başlanğıc olaraq xarakterin cinsiyyətini seçməlisən. İllər əvvəl uzaq bir diyarda doğulmuşdun və atan... Bu yaraşıqlı, mərd, igid, təvazükar, güclü, qəhrəman sifətli görünən sənsən. Təbii ki, zarafat, o, Kalradiyanın əsli şahı Kalrat şahdır. Kalrat şah, Kərgit xanlığının Tulqa şəhərinə gedən karvana qatıldı. Şah Tulqa şəhərinə girdi, amma girən kimi basqına uğramışdı. Bir dənə bandit onu öldürmək üçün qarşısında gözləyir, üstünə ox atırdı. Kalrat qorxusuzca quldurun üzərinə getdi və onunla döyüşməyə başladı. Öl kafir. Ətraflarına toplaşan insanları heyrətə salan döyüş gedirdi. Şah kralı öldürəndən sonra tüccar gəldi və şahı öz evinə apardı. Evi bir müddət gəzdikdən sonra tüccar ilə söhbətə başladı. Tüccar dedi ki, qulduru necə öldürdüyü gördüm. Görürəm ki, əlin yaxşı silah tutur. Mənim yaramaz qardaşım küçədə gecə tək gəzdiyi üçün oğrular tərəfindən qaçırılıb. Və indi də quldurlar məndən fidyə istəyirlər. Səndən istəyirəm ki, kiçik bir dəstə qur və get, qardaşımı oğruların mağarasından qurtar, sağ-salamat gətir mənim yanıma. Və mən buna razı olub, tüccarın qardaşını quldurların əlindən qurtarmaq üçün kiçik bir dəstə yığmağa yollara düşdüm. Kalrat şah təntənəli bir formada kənd mərkəzinə girdi və kənddən kimlər mənə qatılmaq istəyir deyə dedi. İlk əvvəl 7 nəfər Kalrat şahın kiçik dəstəsinə qatıldı. Bundan sonra o, kəndin yaşlısının qarşısına gedib salamlaşdı və kənddə nə problem var və ya yoxdur kimisindən bir az söhbət elədi. Və kənd yaşlısı dedi, ani hücum eləyən banditlərə qarşı əhalimiz heç nə eləyə bilmir. Səndən istəyirik ki, əhaliyə döyüşməyi öyrən, ən azından banditlərə qarşı müqavimət göstərə bilək. Kalrat şah buna razı gəldi və əhali təlimlərə başladı. Kalrat şah öz kiçik dəstəsi ilə kənddə təlimlər keçərkən quldurlar kəndə hücum elədi. Və qılıncını sıyıran Kalrat döyüşə atıldı. Quldurların kəlləsini bir-bir qopardı. Bu döyüş kəndin gördüyü ən qanlı döyüşlərdən biri idi. Döyüş Kalradın idarə elədiyi kənd əhalisinin qələbəsi ilə yekunlaşdı. Qələbədən sonra Kalrad Tulqa şəhərinə tüccarın yanına getdi. Tüccar quldurların qardaşını saxladığı sığınağın yerini dedi və Kalrada ora gedib qardaşını qurtarmağı üçün təlimat verdi. Və Kalrat bir daha yollara düşdü. Kalrat şəhərdən çıxdı və qarşısına ilk çıxan quldur dəstənin arxası ilə düşüb
onları qarşısını kəsdi. Və ardından quldurlar rəhinənin yerini deməyəcəklərini bildirdilər və Kalrad onlarla döyüşməyə başladı. Əskərlərinə dayanma əmri verib tək başına quldurların üzərinə doğru at çapmağa başladı. Bütün quldurlar Kalradın qarşısında bir-bir öldülər. Sadəcə quldurların ələbaşı yaralanmışdı. Quldur yalvarışlar edərək canının bağışlanmağını istədi və rəhinənin yerini bildirdi. Ünümə bax da. Burada daş varsa, daşın sol tərəfinə keçib su ilə gedə bilərsiniz. Nə yaşanı? Qaramamızı. Hələkət elə... Hələkət elə mallar... O... Göydə uçmağı tapdı. Beni takip edin mallar, arxaya gəlin. Gəlin bura, baxın. Belə yeriyirlər. Qabağında maniyə varsa sağa... Dağa çıxma! Və Kalrad, quldurların rəhinəni saxladığı sığınağa hücum edib, rəhinəni qurtarmaq üçün döyüşməyə başladı. Bütün quldurlar öldürüldü və rəhinə qurtarıldı. Və Kalrad rəhinəni qurtardıqdan sonra Tulqa şəhərinə tüccardan öz pulunu almaq üçün gəldi. Tüccar pulu verdi və bu işi bacardığı üçün ona çox minnətdar oldu. Orada necə döyüşdüyünü eşitdiyi üçün yeni bir iş təklifi elədi. Yenə daha çox pul qazanmaq istəyirsənsə, gəl və şəhərdəki quldurları da öldür, dedi. Çünki şəhərdəki quldurlar hərrac alaraq tüccarın dükanlarından pul götürürdülər. Əlbəttə ki, qorxusuz Kalrad buna razı gəldi və Tulqa şəhərinin küçələrində silahının qınından çıxartdı. Bütün quldurları öldürdükdən sonra yenə tüccarın evinə gəlib tüccardan lazımınca pul aldı. Və Mount and Blade Warband Kalradia şahı serimizin ilk hissəsi bitdi. İnşallah bu oyun videolarımız daha da maraqlı olacaq. Alternativ hekayəmizdən sonra normal bir seri ilə də sizlərin qarşınızda olacağam. Videonu bəyənməyi və abunə deyilsə abunə olmağı unutmayın. Sağ olun, salamat.